O zaman ki İmam Əli aleyhisselam Kəbədə dünyaya gəldi, fəxərəcə Əbu Talib. Əbu Talib deyir, xaric oldu. Və huva yetəxəlləlu sikəkə Məkkə. Və deyir, Əbu Talib başladı Məkkənin küçələri və məvaqihə və əsvaqihə. Deyir, başladı küçələrlə, bazarla gəzməyə. Və huva yəqulu ləhum. Və insanlara, oradakilara deyirdi, Əyyühən nas, ey cəmat, vulidəl leylə fil Kəbə hüccətullahi ta'ala. Bu gecə Kəbənin daxilində elə bir şəxs dünyaya gəldi ki, o Allahın hüccətidir. Və vəliyyullah və Allahın vəlisidir. Və digər bu hədis çox uzundur. Sonda isə buyurur, Fəqalə ləhum, Əbu Talib deyir onlara, Əbşiru, fəqəd vulidə fi hadihil leylə vəliyyum min əvliya illah. Deyir, mən sizə müjdə verirəm. Bu gecə Allahın övliyalarından biri dünyaya gəldi. Sonra isə buyurur, Yuxdən bihi cəmi'u şər. Bütün şər aradan gedəcək. Və yutəcənnəbu şirk və şübəhat. Və bütün şübhələr, bütün şirk deyir aradan gedəcək. Bunun əli ilə bu bütlər aradan gedəcək.